işin sponsorları: Ruski Vkus, Af Yaşayış Kompleksi, Kızılkuyu Limonatları, Libro Toyukları. Bu da bizim Doğma Bakı'dan 437 km aralığında yerleşen Füzuli. İnanmayacaksınız ama kahramanlarımız Şəmi ve Şöşü buralara da gelip çıxdılar. Çünkü pul olan yerde bu mehriban xala uşaqlar da olmalıdır. Bunun yaşına bak, bunun gördüğü əməllərə bak. Ay Şöşü, ay, bu lato, mato, bunlar hamısı boş şeylerdir. Dur, gedək, yığış, gedək o şeyden Səməd Səmədovdan bu Sələmin pulunu alaq. Bu neyse bak. Diyan, Şəmi, diyan, ay, ay, bir dənə gençimiz kalır cekpota. 9'da çıksan cekpotu patlatmış. Ay, hara çıxır, hara da sən de o bəx. Biz olanımızı, qalanımızı aparır, verir latoya. Lato, lato. Hani, hani, bak, hani. Nömrə? Diyan, buna bak, elə bir yas verir. 3-7-40 Hörmətli Mavi Ekran Vasatında yerləşən tamaşaçılarımız, jackpotun udulmasına bir gediş qalıb. Nömrə 9. Xət yuxarı. Patlatmışıq səni jackpotu. Hə, jackpotu patlatmışıq səni. Üzr istəyirik. 9 yox. Nömrə 6. Xət aşağıdadır. Sənin mən Hədi söylemeden o yazığın günahı nedir söylersen sen onu? Belə... İndi çaşıblar da çaşıblar. Xətti düzgün görmüyüklər. Altını 9 okuyub, 9'unu 6 okuyub. Hadi başı karışıp burada şey latoya giz giz orada xatti xattir orada ne bileyim 70 35 69. He. Sen Allah. Go. Ay doğru deyirsən. Ay. Ay bu cep kodak sakalıdır. Ben haberim. Yaxşı. Hadi mən gələrəm sənlə. Bizim axı. Boy, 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 boy. Nə yaxşı. Harda dey o? Bu 200 lirə deyinir bu sakal. Nə fərq edir? Yaxşı, yaxşı. Narahat olma, gelip tebrik edeceğiz onu. Narahat olma. Bizim bu kodun çoktan olduk cekpotu. Bayağıki cekpotu sen bilir misin kim olduk? Bilsen mi 47 bin içim aparır. Ne aksakalımız bizim aksakal. Gedek dur. Ben o aksakalı tebrik edeceğim. Dur. Ne kadar tebrik edeceksin? Gedek elimiz aşağıda gedek hem aksakalı tebrik edeceğim. Yaxşı dur. Aşağı şu aksakal değil o. Yaxşı yine aksakalı dur. Yoksa ne anlamışsın dur. Şöşüdü şöşü. Şəmidi şəmi. Şaşırdı şaşı, şəmidi şəmi. Baxan adamlar ləzzət edir. Şaşırdı şaşı, şaşırdı şaşı, şəmidi şəmi. Ayda yol sürdüm yorulmadım bu nədə? Ay Şöşü. Buradan Füzuliyə bütün yorulmuşum. Sağ ol da. Elim tutup belim. Eşdirsən mi? Şəhərə gedən kimi yadıma sal. Bu qamışlıqda plafaktoriyada tanışlarım var, dostlarım var. Bunun amortizatorlarını göstər. Bunlarda elektronludur, mən bilirəm də. Bunlarda problemlər olur 100 mindən sonra. Apar bunun amortizatorlarını göstər. Çünki bütün yol bu nə ağrılar. Elə deyirsən ki, elə bil sən yol sürübsən. Bütün yol boyu yatıbsan da, gözümdən yuxu tökülür. Mən ölürəm. Kim yatıb be? Kim yatıb be? Bütün yol boyu sən qoruldamısan. Şöşü dur Şöşü oya. Şöşü dur Şöşü oya. Sən dünyadan xəbərin yoxdur, deyəsən. Nə danışırsan? Hələ yolda Ağcabədin girişində bir dənə inəyi vurdun, şürkütələdin, tulladın göyə. Nə danışırsan? Bunun xəbərin yoxdur sən. O cür tappa tarafdan sən oyanmayırsan sən Şöşü. Day sənə sözüm yoxdur. Gördüm ki indi biraz yorğunsan, biraz yuxun zadın gələr, səni oyandırmadım. Düşdüm aşağı. İnəyin yəsiylə aqsaqqal kişiydi. Biraz pişinmişim, biraz şirin dilmə saldım. Üzrxahlıq elədim ki, dedim aqsaqqal olan işdi, filan beş məkan. Bir qabaq buferinin pulunu götürdüm. Bu da biraz kraska işləri var idi qabaqda. Dedim, bunda sənə inəyin eləyib. Onda pulum ver. Oğulsan, pul qazanmaq lazımdır, hər şeydən pul tutmaq lazımdır. Hər şey birdir ağa. İşdirsən, mən həqiqətən yorulmuşam, yuxu gözümdən tökülür. Yo, yol getməliyik, biz yol getməliyik. Yol gedək də, bir gözümüzün alasını alaq gedək. Burada atildən zaddan nə varsa, bir 5-10 dəqiqə yataq, sonra yollanaq da. Sən Şəmli xalası oğlu deyilsin elə bir. Sən bu bədxəjlikdə kimi oxşamsan, Şöşü. Sən niyə at elə gedib əlavə pul verirsən, ödəyirsən? Başında yorğanımız da var, döşəyimiz də var. Nicahamat düzdür, görəcək telefonunuzu çəkib edəcəklər, amma niçə bu? Götürübsən. Vəh! Hal aldı sən. Davay.
Gel görüm ben. Yorgun be o. İki nəfərlikdə gel. Şəmidi, Şəmi. Tamam. Tamam. Şəhərdə uşaqlar macəyə vurdu ki, bu saatı geri çəkirlər, ax, saatı geri çəkirlər. Elə gəldim bu saatı geri çəkmədə, nə gəldim bu saatı geri çəkmədə. Qoy gedə, nə saatı geri çəkməyinə, nə danışırsan sən? Bu saat yatıb, yatıb. Yatıb, yatıb. Bana deyindir, mən də deyirəm bu xorultu səsi hardan gəlir. Yəni ki, işləmir, işləmir. İşləmir, saat işləmir. Eşidirsən, şöyə. Bu, sən tanışın zadın yoxdur bu saatı bir işə zarar düzəldək, bu avara qalıb burada işləmək. Sən başqa gör, iş görmək üçün kimi danışmırsan, kimi danışmırsan? Eşdirsən, bu saatı o vaxtı mənim ad günüm olanda mənə hədiyə eləmişdilər. Elə yerimiz yox idi, gəlib saxlamağa yerimiz yox idi. Burada qohumlar, dostlar çoxdur, Füzulidə qohumlar, dostlar çoxdur. Elə gətdik saatı qoyduq, o vaxtdan qalıb. Ay, fəlakət, bir qulaq asdın, bu saat elə belə qoyuluq ki, bu şəhərin gözəlliyi üçündür, buranın gözəlliyi. Mən qoymuşam, nənə ki, deyirəm mən gətirib qoymuşam. Sənə aidiyyəti yoxdur bu saatın. Saatımı hədiyyə eləyiblər, nətər mənə bizim işimiz var, plan qurmalıyıq. Gəlmişik, səni də götürək, bir adam kimi, talpa kimi çox görsənəsən. Gəl bizlə gedək, aqsaqqal lotereyada pul uduqdur. Gedib onun məsələsini həll eləmək lazımdır. Gəl, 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 azam. Eşdirsən, maşında yer yoxdur, elə saat da qoyum götürək. Hədi, gəl, azam. Saqqaldan həmin o bileti götürək, qoyaq özümüzə. Olar, olar. Eşsən, Şəmi, bu qardaş tanımadım, elə bu qardaş tanımadım. Tu boy, mənəm, Şöşü. Şöşü tanıdım, Eşdirsən, Şəmi, eşdirsən. Mən belə başa düşdüm ki, sən bu aqsaqqala qarşı özü axırıncı yola qoymaq istəyirsən. Özə sana bir söz deyim, Bir qalsıqdur, bir də axırıncı yolu Şəmiyə çox yaraşır. Sən şəhəsiniz, qızdan çapalaq qoyacaq, qulaqları diskələ verir. Sən adamı infarkt eləyərsən, fəlakət. Çərr edərsən, sən adamı. Niyə eləmirəm, niyə eləmirəm? Qardaş da ölür, dost da ölür. Mən infarkt eləmiyim, bu infarkt eləməsin. Kim eləsin, kim eləsin? Bundan biz niyə görüşdük? Bundan sən... Çay göndər gəlsin də, çay nə oldu? Eşdirsən mi? Aycan, səndə olurdu nı maraqlı ideyalardan, zatdan, təkliflərdən bir verdi, irəli sürkü, ay Şöşü, ay Şəmi, ay fəlakət, nağayraq, nətər eləyək? Eşdirsən Şəmi? Ağlıma qəşə ideyə girdi, deyirəm bu tupoya qulaq asınca. Gedək axşam, sən dur qırağa. Gedirik axşam ikimizdə canavar kimi, tullanırıq, giririk aqsaqqalın evinə. Balışla aqsaqqalı boğuranı öldürürəm. Ondan sonra xalat giyindiririk, otuzdururuq televizorun qabağına. Qabağına iki palasa un tökürük, bir iki dənə də yüzlük dollar qoyuruq. Güya aqsaqqal sevincindən, narkotikadan, zatdan yif dozası çox olub ölüb. Nətər? Sən gitsən başın xarabdır, nədir? Bu Amerikan sükunuları az bax, da Şöşü. Mən deyirəm ki, nəsə başqa bir şey, belə kreativni bir şey olsun. Misal üçün... Nə? Sən deyirəm. Deyəcəm indi, ola bilsin, mənim bu təklifimi biraz başqa cür qarşıla. Amma bax, geyinirik qəşəng əynimizə, arvat paltarlarını. Yanda deyəm, parikər qoyuruq. Nə qayırırsan, ay Şöşü, oturmayaq səninlə. Geyinirik qəşəng pariklərimizə zadımızı. Hamısını taxırıq, 3 dənə, 4 dənə viski, 5-6 dənə araq, giririk aqsaqqalın evinə, diskoteka, parti, bunu içizdiririk, hop, lotereyan götürürük qasın. Sən işsən, başın xarabdır, Şəmi, nə oldu əsə?
Yok, ay şöşü, ay. Ay ne danışsın, ay, bizim bıkımız var, saklarımız var. Üçümüzün arasında olan söhbettir, üçümüzün arasında kalacağız. İşte sen, o arvat paltar giymek lazımdı, he, arvat paltar. Onda, işte, Şəmi, o mən paltarı veserini olsun, veserini. Bir de onun beli açıq olsun, dara beli açıq olsun. Yaxşı, ona hələ baxacaq. Yoxsa geyinən döyüləm, ha, bayitlər deyirəm. Siz nətər adamsınız, sizin iç yüzünüz indi bilmə. Tüm sənin sifatın, ay şöşü, arvat paltarı giymək istəyirsən, Düz yerdə tamısan, ağzından gələn tam. Səni yoxluyurdum mən, Mən başlayanda dedim, bak, çoğla yazımdır. Eşdirsən, Şəmi, o bayaq dedim, hep beli açıq olsun, bayaq dedim. O zarafat edirdim, onu belin bağlayarsan, veçer Mənim maraqlı bir ideyalarım var, gəlin gedək, onu həyata keçirək, vəssalam. O bileti biz götürməliyik, o 47 min ona qismət olmayacaq. Kim deyir ki, olacaq, ölməmiş ki. Sö, dur. 9 özdə mən tapmışdım, yalandan hardan... Dur, çayın pulu verək, hala gəl. Mən verim, çayın. Kim verəndəyə, sən deyək. Verin, gəl. Apar oradan əmiyə, hələ git. Hay, sö. Əl görək. Yenə başı beyni duman, belə yaşayırın hər zaman. Başı beyni duman, belə yaşayırıq hər zaman. Canay, cavanlıq əla şeydi, cavanlıq əla şeydi. Salamlarımı göndərim, əskər yoldaşı, mənə SMS göndərin, mənə dəstək olun. Gişdən ağza gələn ədası SMS-dədir. SMS-dədir. Lotareya, lotareya. Aqsaqqal, sən gör necə xoşbəxt adamsan ki. Ay, aqsaqqal, sən lotareyanın cekbotunu patlatmışsan. Bəli, bəli, sən başqa aləmsən, mən... İnandırım səni, sevincimdən nə tərdiyini ağlayır, sevincimdən televizorum uzaqlayır. Oturmuşuq Şəmi ilə otaqda, bildən eşidəndə ki, aqsaqqal lotereya cekbotudur. Sevindiniz? Gör sən üçün musikantlar gətirmişsin. Bəbi, suç! Aqsaqqal, mən sənin yerin olsaydım, bax, indidən özümə bir dənə qəşək belə... Fulun pulu bir dənə qəbirdaşı, bir dənə qəbirsanlıqda gedirəm özümə yer götürürəm. Onsuz da bir əyəqin cordadır, bir əyəqin burcadır. Bu insana qoyləsin. Sən öləndən sonra kim gələcək qəbirinin üstünə ki, bu aqsaqqal öldü. Pulun var, zadın var. Bir dənə alırsan qəşən yer, üzü panorama dənizə. Bak, şəmi sən daha, indi dənə apar özün qat kamazın altına öl. Gizsənsən, başın xarabdır, nə kamazın, hara ölürəm mən. Gizləm, gəl mənə təbrik edirəm, mən deyir, öl, qəbirdaşım. Yaxşı xoş söz denən, bir denən sən
sevinirik, neyinirik? Git hadi, kes ayağına! Git, git! Burada katılırsınız, başka kalabalık. İstediğimden deyirəm. Yok, yok. İstediğimden deyirəm. Ben sizi çok istedirəm. Sağ olun, siz bana en yakın adamınızdır, başıma oyun atırsınız. Hiç hareketleriniz yok hiç, o öz yerinde. Ama sizi çok istedirəm. Çok sağ olun, sağ olun. Ben kızıp kiraştım bu pulu odanda ki özümə maya koyacağım da. Değil mi? Dedim, saç ektirin, karaldım, bığımı İbrahim tatlısasın bığından eylin. İnşallah. Böyle şirlerim var, ne? Aydın kazımı var kimi, üzümü da. Yok, o başka şey. Böyle şeyler fikirleşirdim de. Kes o yana da benim nervimle oynama. Kişmesemesini git senin oyna. Git oyna. Git senin oyna, kes senin oyna. Kiraşırdım indi, fıldı da koza yaşımda kazanmışım. Can, can, sakal. Ama siz beni çok istiyorsunuz. Aksakal, can. Siz durup Füzuli'ye gelmişsiniz. Bana göre. Size halaldı. Aksakal, biz her adama göre böyle şeyler eləmir ya. Şöşü dedi ki, ay aksakalın yanına eli boş getmeyi de bir muzikantlar zatlar götürür, bir toy bayramı. Siz de sağ olun, çok sağ olun. Ben bak bu hareketinize göre size bir jest eləmək istəyirəm. Şimdi biz qıraq döyürük. He. Bir dakika, çayır. Sen bak. Sen bak, sen bak, sen bak. Bay aksakal! Dayan, dayan. Gizledi, bay aksakal. Bu lataraya biletini istiyorum, verim size. Bu uduşludur. Özüm şahsen bunu yazıp udmuşam. Ne danıştın? Aksakal, bu 47 bin buradadır mı sen? Bəli. Ay, bu jackpot buradadır mı? Bu mübarek. Bunu git, pulun yarısını sen götür, yarısını da mənə gəl. Az elimle yazmışsam. Buyurun, bu sağ elimle. Öp, şöş, ayır. Öpür elimle. Arada sol elimle. Bak. Eşlisən, Şəri. Deyirəm biz o boyda plan qurduq da, bunun başını oynasaq da, bunun başını oynasaq. Bu sən demə tüp oymuş da, bu sən demə tüp oymuş. Öz götürdü bunun yarısını verdi bizə, kim versə. Biz o boyda plan qurmuşuq, bunun başını oynasaq. Ha, yenə mənə plan qurmuşuq. Aksakal, bağışla, o yerin kəsib çıxardaram, bağışla oynayın. Ha, bilirsin belə, baş enliklər. O başı çatmır. Gəlmişsiniz nağara ilə, zırna ilə, mənim başımı allatmağa. Çıx ha, çıx, heç sizə istəmirəm, çıx. Ağzım başı çatmır. Çıx baş enlik, bığın yapıştırıb gəl, çıx. Çıx ha! Çıx ha! Adamlığını... Bayra çıx! Siz de çıxın! Ha çıx! Ne bileyim tam bana bak! Çıx ha! Çıx! Çıx! Senden faşist zehlem gelir. Sen çıx bari itiyi versen. Çıx! Çıx! Ay felaket. Ay can, ay can. Ay güzel insan. Can, can. Ay bizim kohum. Bunun adı Kızıl Kuyu'du deyim. Bunun için de kızıl aktarmak lazım deyim. Tupoy. Ha doğrudan. Eşler şöyle dedim deyik olsun lan. Bir de görürsen satarıq eliyerek. O kadar tupoy adam var. Zeyn Fırıf deyir ki Kızıl Kuyu almıştım bunun içindeki kızıl hanı. Ola bilər. Senden başka hiç kim o sualı vermez. Tupoy biri tupoy. Gel içinle meşgul ol. Olmaz değil. Gel orada tutulkalar yiyin. Sponsor Kızıl Kuyu Limonatları. Русский вкус. Şöhret, qan, milli. Mənə bax.
səhnədir. 2500, 3000 adam sizə baxır. Baxın ora. Hamısı da baxır. Təklif, təqdim çıxırsan. Ya! O yerində. Alqışda olma. Azar! Dert! Bas siz istəmirsiniz baxıyorum bak. Bütün Facebook, bütün internet, bütün saytlar sizdən yazsın. Ha? Bas sen istəmirsən sənin burnun bir dənə ağrıyanda, grip olanda. Hamı səndən danışsın. İstəmirsən. Biz budur da, biz öğrenin de. Biz budur da. Getdik. A! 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 Bir itin yuxarı. Bir itin. A! A! Azar, dərd, mən öldüm hala, mən öldüm hala. Bunu aç, öyrənmirsiniz, gedin başqa işlə məşğul olun. Yoğurtun, burun, baş gözün, içəri gülün. İçəridə mənim sən, Şirin Slatki Zulo, o mənə. Hə, Slatki, sən burada baxarsan, hə? Neymişsin? Ana, ölürəm da, deyirəm, ana, bu gələcəklər olsun da, bir parça o yan, bu yan, pul qazansın da. Ben bunlara başa salamıram ki, içəridə mənə nələr deyirdilər. Atda ana, cürbə cür, Şirin Slatki Zulo. Bu Zulo gəlir bunlara bir dənə dəst keçər. Qarmışam uşaq, uşaq, uşaq. Sən kimsən axı, sən gəlib uşaqları burada dərs keçirsən, müəllimliyi eləyirsən, bu gücdür, hə? Ne halal pul da mənim. Məndə o vaxtdan var idi. Qalıb da, neyiniyim? Zillər, zəngürlər. Şirin, eşdirsən, yığışdır bir söhbəti, səndən işimiz var. Pul var, gəl. Yo, yo, Şəmi, şoşuy, mən qatmıyım, qurban sana, mən gücdən balayla gəlmişim, halallıq. Sənə pul deriyə, pul, pul təkdir. Yo, yo, gəl, gəl, eləməyin, qurban olun, məni yoldan çıxar. Uşaqların yanında deyən bir ikkə məni düşür. Buna bak, yine şeytan gəlib məni yoldan çıxardı, sən can belə şey eləməyin. Nə işdir, yine nə işdir? Pul işdir, uşaq. Heç zat eləmirsən, amma pul qazanırsan, gəl. Uşaqlar, gedin evinizə, məlumunuz birazdan gələcək. Gəl, gəl. Dava, durun, durun. Dava, bir, bir, bir. Hadi, hadi. İşlərindən əl çək, hamısının üstündə bir dənə kres çək, gəl bizə qoşul, düzə müəllim pul qazandı, hə? Haçınlan sən musiqi müəllim olmuşsan, hə? Biri qolunu xalıyır, biri qolunu sən tanıyırıq, hə? Məndi yaldır da, həndi. Ona mı da yal atıram, geçsin, bir bak, söyləyin, qazan. Bana atam, mənə baş saldınız. Düdünüz necə lazımdır, axsaqqal? Burad, mən axsaqqaldan lotereyam, biletini götürürəm. Bunu bıraxın mənə. Şəmi, onsuz da mən qaşınıram, ey Burad. Mən bayırda diyana bilmirəm. Bu azadlıq mən üçün deyil. Mən üçün deyil, atam. Bu dəhsətim ha, mən üçün deyil. Mən ki, içəridir. Yatım, 10 il çıxım, 5 il təzdən girim. Bir daha haqsa verim, təzdən girim. Budur. Məni içəridə bir sən kimlər gözləyir? Göz yaxçı oğlanlar, gözləyir ki, Şirin bir dənə bayırda kimisən yoxsun. Kimisən qulağını kessin, başını kessin, girsin təzdən içəri. Ana dostu ava, nə bilim ana, plasmas namı. Yaxşı. Yuxda məzahi. Quş röyşən, bin dənə quş. Qaşınır da. Yaxşı, bunları bildiyə, bunları bildiyə. Sən gəl onda belə elə də. Bəlkə sən deyirəm, güvə işıq pulu yığansan, qulaq asma. Hə, güvə işıq pulu yığansan, girimsən axsaqqalın evinə. İşıq pulu, işıq pulu, hay hoyda, dank bıçaq çıxdı, davay ə. Lotereyan biletini ver görüm, biraz hədə qorxu gəlirsən, biraz onu qorxudur, onu qorxacaq şeydir. Biraz qorxudursan, eləyirsən, ondan sonra bileti verirsən mənə, daha sonra isə səni polis tutsa, eləsə, uca hər bazar günü sənin peridaçan rahat olur. Yox, siz mən dolamız. Mən gecəm, mən uzun qulağam, bana ayıbdır, Şirin deyə bir. Şirin girdi səçəri, bıçağı çıxardıb, hədə qorxu nədə, Şirin yotmalıdır, Şirin qan tökməlidir, başa şuna, bıçaq çıxdısa, bıçaq çıxdı, adam bıçaq çıxmadı, bu bıçaq ya mənə girməlidir, ya ona. Arayıb da la. Bu əməlli başlı kişiləsin ki, halaldır Şirin sənə. Görürəm ki, sən yuxun gəlir, sən girib içəridə yatmaq istəyirsən, Şirin. Ona görə də dadan alın, qulaq asın. Getdin, girdin içəri, bıçağı çıxartdın, bir, iki axsaqqalın bağırsağını çıxardırsan, tökürsən çölə. O latareyə biletini götürürsən, gətirirsən şəməminlə, şöşəminə verirsən, özün də girirsən içəri yatmağa. Biz də gedirik, ursətə dincəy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 ə
10 nəfəri yoxdumaladı. Başa düşdüm. Yox, Murad, mən lider adamam. Yox, yox, avtoritet psixoloq. Yox, bir nəfə görə şirin keçir. Hə, yaxşı, onda nətər eləyək. Nə qayraq bu bilet gəlməlidir, hə, bu 47 min hansı ağsaqqala qismət olmamalı. Başa düşdüm. Yox, mənim də ağlıma bir dənə belə düzəməlli fikir gəlmir. Bəs mənim yolum budur da bura. Ey, nətər gəlmir. Bəyəxtən belə yol tələm, belə yol tələm. Ay, şəm keçsən. Bunun ağlına mən ideyə gətirəm. Ay, şüşü. Yavaş, yavaş. Yavaş. Ha ha ha!
gül diye, çörek yemiş yalayı. Neter de, ideye geldi aklıma. Bunu bayağıdan da elə de, bunu da dövüş ki İzeyə gəlsin de. Başım dumanlıdır. Bir tane İzeyə gəl bağlıma. Ne? Məncə bu tutucu. Qırğın. Ne? Gəlin bura. Gəl bura. Haydi Şirin. Haydi. Sənə də öyrəm, eşitsən? Sən dəyək eşitsən? O eşitsən məni, o şey söhbət vardı, o düz söhbət ki, o sən bilmirsən ki, o Zəfəran nədir, o düz söhbət. Sən hardan biləsən, o Zəfəran nədir, hə? Heç mən də bilmirəm, heç mən də bilmirəm. Sən canı eşitsən? Salmadan eşitsən, söz soruşsan, eşitsən, eşitsən. Sən axsaqqalın otunu. Ye, sənə yenə ot gətirəcəm. Ye, sən yaxşı atsan. Axsaqqal. Vay, bizim əmimiz, babamız, dayımız. Keç ayına. Axsaqqalımız. Nə gəlmişsiniz elə axsaqqalımız? Pul iyi görmüşsünüz, nə pul? Axsaqqalımız. Haradaydın ha? Neçə vaxtı haradaydınız? Axsaqqal, nə edirəm sənin pulunu? Mən nə edirəm sən? Bilirəm də o lotereya söhbətinə qayıtmışsadır. Nə edirəm? Bax, sənin 47 min manatını nə edirəm? Mənim nə işimə qalıb? Şəminin Bakıda 10 dənə obyekti var, Yığıb yığışdıra bilmirik arenda pulunu. Heç yadından çıxır ki, belə obyektlərimiz. Mən nə edirəm sənin pulunu? Ona görə gəlmişik ki, bu kənddə, eldə, obada hamı bilir ki, sən lotereya udmusan. Sənin əlində o 47 min pul var. Səni istəməyənlər, sən nə qədərdi burada? Ona görə gəl. Məni istəməyənlərin biri sən, biri bu, biri də bu. Belə də bu bilmir orda. Məni qəsmə. Ayıb olar, nə danışırsan? Biz səni çox istəyirik. Eşlisən, eşlisən. Cicdə gəldi. Sana böyle ki, axsaqqal hansıdır burada? Geç ol lan sənə, Davani, bayaq eşşəklə söhbət eləyirəm orada. Kim lan? Səndən yaxşı olmasın, eşşəklə söhbət eləyirəm. Ma deyir ki, xəbərim var, axsaqqal lotereyada puludur. Da yeşə kişisən, axsaqqal, o boyda puludmusan lotereyada. Niyə gətirib maşirinlik vermirsən, niyə gətirib maşirinlik? Yaxşı, da dayaq, hala çək. Bunların arasında, bu cizlərin, başdan xarafların arasında bir dənə yaxşı oğlan varsa, o da sənsən. Ona görə sənə şirinlik verəcəm. Sağ ol, bax, $100, get xəcdə, ala. Bu tupoydu, bu cizdir, bunun ağlı çatmır ki. Buna deyirəm, mənə şirinlik ver, çıxardıb mənə $100. Mən sana dedim, mənə şirinlik ver, bir şirinliyyat ver, patlama ver, şəkər bura ver, şirin şey ver. Bu nədir mənə verirsən, cizsən, sənin ağlı çatmır, tupoysan. Cizsən sən, buna 1000 dənə şirinlik almaq. Yer ged, ağlın çatmır sən, cizsən. Mən buna deyirəm, mənə şey pul ver. Mənə deyəm, Nə olubsan? Burada tuvalet hardadır. Bura eləmə. Ora, get, qasa qasa. Çatdır özünü. Ver, mən belə. Həyatı gücdən təmizləmişəm. Əziyyət çək. Sənə lapaçıqa əlmə afasın. Lazımdır. Ay, axsaqqal, can, sən bizim axsaqqalımızsan. Sən başqa aləmsən. Sən ürəksən, ürək.
pisi var, yaxşısı var. Ha. Ondan sonra səni bir 3 nəfər istəyirsə, bir 10 nəfər də istəmir. Başa düşürsən? Yəni belə xasiyyətin var. İstəməyənlər sizsiz. Mən istəməyənlər istəməsək burada nə qayğı? Ağsaqqal. Yəni demək istəyirəm ki, ha. Birdən gecə vaxtı gələrlər yatdığın yerdə bıçağı yortarlar, bağırsaqlarını tökərlər yerə, o pulu götürüb qaçarlar və ona görə gəlmişik ki, biz sənin yanında olaq. Mənə kimsə nəsə eləsə, elə siz eləyəcəksiniz. Mənə başqa heç kimdən ziyan gəlməyib, iki dənə bax siz varsa, saçlarınızı darıyırsınız, kostümü geyin, elə bilirsiniz, yaxşı adamlar. Maşinliksiz. Hamınız maşinliksiz. Rədd olun. İşte sən babşı bilirsən nə var. Yekə kişi sənə gəlmişik sənə biz dayıoğlu, xalıoğlu kömək eləyəsən bizi qovluyursan. Cəhənnəm ol bu evin bu da sən. Gəl ay sən. Yaşirin. Rahatlaşdım ala bu nə idi ala. Gəl. Heç olmasa suyu vurdun ha. Ana hə. Aksaqqal. Dipso. Gəl ora aksaqqal. Sən ki səndə biz ki bizdə. Bəkdi bəkdi bilmirik biz səni dindirmirik. Aksaqqal. Eşşək boydan gədadı. Eşti bəkdi. Deməli, əziz dostlar, doğma insanlar, mənim canlarım, mənim ürəklərim, siz o qədər gözəl iş görmüşsünüz, o qədər təmiz iş gördünüz ki, mən nə bilim, mən məhtəl qaldım ki, mən sən demə fəlakəti bugünə kimi tanımamışam. Mən istəyəm, mən özüm özümə elə tanımamışam, sən bəlkə də tanımamışam. Olur sənə elə tanımamışam. Çox saqqaldan o lotariyanı uğurladıq. Biz ki o boyda iş gördük. O Amerikan kinolarında gedib bankzat yarırlar. O makinasiyada deyirlər. Siz onların yanında bilirsiniz nəsiz. Şirin. Şeşə qrup var. Şeşə qrup var. Sən heç də. Sən bu bandan başını Ona görə də deməli əziz mənim qohumlarım. Ortada 47 min nə bilim 463 manat nəqdinsə sizə qəpik o cür qəpiklər bizi maraqlandırmır. Xırdaçılıq eləmir. Xırda şeylər bizi maraqlandırır. 47 min pul var. Bəli. Deməli 47 mində biz nə qayırmalıyıq? Qardaş kimi bölürük 4 yerə. Yəni hər adama nə qədər düşsə mən onu bu dəqiqə haqq hesabını eləyəcəm. Bəli. Amma bir şey var. Bizim getməyimiz, gəlməyimiz, yolda müəyyən xərclərimiz olub. Bəli, rasxod deyirlər. Rasxod. Bəli, bəli. Gündülvari xırda rasxod. Rasxod bilirsən də nədir? Yox, mən üstündə bilmirəm. Yəni xərclərimiz olub. Gündülvari xərclərimiz olub. Onun Şöşü müəllim zəhmət olmasa buyursun. Baş üstə. Baş üstə. Deməli Şən müəllim, bax yolda bizim benzinə gedibdi. 1632 manat. Bu benzinə gedibdi maşını. Plus 200 manat da benzin asosa getdi. Onu hə, bax onu yaxşı yadıma saldın. Plus 200 manat. Bu da elədi 1832 manat. Ondan sonra yolda bizim yeyib xırda yüngülvarı oturduq elə özümüz yeyib içməyimizə 3414 manat da yeyib içməyimizə getdi. 3414 manat. Ondan sonra biz orada panda yumurta yemədik. 3400 nədir la? 4 nəfər adam çörək yemiş. Xalam oğlu da mən o 5 barmağım kimi. Ürəyi açıq çeydi. Pulu oldu cibində, paylayır bütün ofisantlar. İndi yəqin orada sayboy verir. Heç yemə yiyəndə belə demirdin, heç sən? Pulvarın cibində indi pul var. Qoysan, yalan deyəcək, o burada. Qoy, qoy hesaflayaq da, deyəm. Qoy hesaflayaq. Ondan sonra o əməliyyatı işə keçirmək üçün maşını sürətli sürməli idim. Haradasa 12-13 radara düşmüşdüm. 4506 manatda bizim radara gəldi. Yolunda gələndə sənə dedim ki, Şöşü, yavaş sür, yavaş sür. Yavaş, onsuz da lotereya bizim əlimizdədir. Hara tələsirdin, bax sən. Baxma da, iz toz qalmasın. Məcburam da bəlik sürmək. Ora əlavə elə, biz gələndən sonra banka da getdik. Hə, bank yatdı bu, bank. Kreditini də ödədik. Bu da bank. Kreditini də ödədik, nə qədər eləyir o? Bu da eləyir 300 manat aya vuranda bütün krediti bağladıq. Hədə bağladıq da maşını. 350 manat. Yox, yox. 32 mində biz o krediti, maşının pulunu tam ödədik. Şeyə girəndə, banka girəndə də ay bay pul ödəndi ya. Biz girən kimi maşının bütün hamısının pulunu ödəyirik ki, krediti bağlayırıq da elə deyir. Ana, mən qorxuram, axırda mənim su borcum var. Bu dəqiqə görürsən, haqq hesab. Görürsən. Qoysan ağzına gələn danışırsan, bunun hamısı rasxodda, bu boyda gədə yalan deyir, yalan deyir. Yolda biz gələndə mənim yadımda da, o yolda bizim rasxod, nə idi o söz, nə idi? Xərclərimiz var idi. Xərclərimiz var idi. Orada deməli gələndə 40 qəpik qazlı suya verdi, 40 qəpik qazlı suya verdi, Erolda, elə deyirlər. 40 qəpik qazlı suya verdi, sonra mən bir 3-4 dəfə paritə getdim, hamısı 20 qəpikdən paritə getdim. Sonra Şöşözünə kasmı çalmaz zaka denəmişsin. Ha deyil, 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 görürsən. Bu gələcəyi görən adamdır, bu gələcəyi görən adamdır. Və bunun hamısı pulda, poysan. Bunun semişkası var, denən də. Hə, bunun semişkası var, bunun tumu var, hə. Hə, bu fəlakəti elə gəzdirmək özü rasxoddur başqa nəzər. Hə, düz deyil, düz deyil, düz deyil. Amma bir çot güdüyün adıma nə qədər pul düşür. Düzgünlük. Şirin, hesaflayırıq da. Biz burada oturmuşuq, biz kəllə sındırırıq. Poysa da bunu, poy deyirəm götürməyin özünüzdən. Poy götürməyin. Mən beynimi xarab edirəm.
47 köpükdən rasxodu çıxırıq. Adama halal 300 manat pul qalır. 300 yedir. Kəsənin. Qalacaq bu sənin. Yox, mənim pulum var, narahat olma. Ona bir nəyə gəlir? 40 neçə min mahtı adama 300 manat? Hə, bəs nə gör? Ona mən gecəm buzun qulağın nəyən dəni. Sonu insanı biçərəm ha. Nə cür kitab? Nə xoruz şunu tulqanı düşürsən, nə yəsən, hə? Yaxşı, mən beynimi xarab eləməyin, ha. Gördünüz, burada oturmuşam. Hörməsli deyiriz, adam böyük hörmət edir. Mən beynimi xarab eləməyin, ha. Mən onun üçün girmişəm, mən onun önü bütün söhbət. Nə risk, hə, yox. Eşli sən, içəri biz orada Şəmini göstərdilər. Hə, pultu ver bunu, hə, pultu ver bunu. Şəmi deyir, boy sən nə saxlar? Hə, kanalı çevir, qoy səsin be. 5 otaqlı mənzil, düz şəhərin mərkəzində. Onun ardıca Porsche markalı gözəl bir avtomobil. Miami-yə bir nəfərli səyahət paketi və ən əsası isə 120 min manat dəyərində jackpot bizim qalibimizə təqdim olunur. Qalibimiz bizim yanımızdadır, qalibimiz ağsaqqaldır. Hal-hazırda mən bu açarları da sizə təqdim edirəm. Bu avtomobilin açarları, bu şəhərdə, mərkəzdə mənzilin açarları. Onun cibinə qoyduğu lotereyan yoxlamamış, değil mi? Onun cibinə uduşdu lotereya qoy. 5 otaqlı ev aparıb qoymuşsan onun evinə. Düz söhbət dur, mən lotereya mandıq. Ama öz doğrusun bunu koydum, onu götürdüm. Hey, ben, ben! Kimim sen? Kimim lan? Hey, neyle mi sen? Sen kimim? Ay, senin ben böyle tatlım. Vardır her bir yerde hürmeti, tatlı şemin şaşırda laketi. Yıksın kohumları, kardeşleri, cavınları, kocaları, taytuşları. Bam, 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 bam. Yine min bir olay. Her mevsimde yanar da yaşar da ya da şehirde. ATV de çekti bunu size göre baksın herkes güle güle. Sıkbet kızlar ben gidin Bozbaş Pictures takdim edin. Bozbaş Pictures takdim edin. Beli söhbet bizlerden gelir. Bozbaş Pictures takdim edin. Mahlı maniyeti verirsin. Hey, satılmır o. Yaaa! Yaaa! Hey, hadi kalk. Emre, yukarıda yap. Kalk yukarıda yap.